Yad xəbərin WhatsApp nömrəsinə çox maraqlı bir məlumat göndərilib. Həmin məlumatı olduğu kimi sizə təqdim edirik. Qarşıdan radionun 90, televiziyanın 60 illiyi gəlir və 6 noyabr teleradio işçilərinin peşə bayramıdır. İddia edilir ki, fəxratların verilməsi üçün Prezident Administrasiyası televiziyalardan siyah istəyib. Daxil olan məlumata görə, özəl televiziyalardan 3 nəfərin, Xəzər TV-dən Prezidentin köməkçisi Əli Həsənovun oğlu Şamxal Həsənlinin, Lizer TV-dən Mətanət Ağamirlinin və Günel Gözəlovanın adı təqdim olunub. Az TV-də isə belə demək mümkünsə, Fəxri ad almaq üstündə təzələr və köhnələr arasında mübarizə gedir. Köhnə diktorlar deyirlər ki, bu onların haqqıdır. Adı olanlar da Prezident təqaüd istəyirlər. Anlayacağınız, hamı ad üstündə bir-birini qırır. CBC kanalını isə heç ümumiyyətlə yada salan da yoxdur.